Belə bir rəvayət gedir. Zaman adlı bir at çapır. Sürət onu təqib edir. İnsan ona yəhər atır. At insandan qamçı yeyir. Əyininə yeni don geyir. Qamçı zamanda iz qoyur. İnsan üçün zaman dolur. Hər qamçı bir tarix olur. Nəsillərə miras qalır at özü mərhəmətlidir qamçı ona hiddət verir nəsillərə çapır bu at ondan zərbə alır həyat özündən baş açmır atlı at üstündə bu qanadlı bilməyir hardadır savab axtarır suala cavab günəşdən soruşur insan Niyə sənə baxanda mən? Məni belə yandırırsan. Gözümün içini oyursan. Günəş ona gülümsədi. Söylə. Sənin dərdin nədir? Məndən aldın gücünü sən. Necə sərf elədən insansan? Sən meşələri yox etdin. Oksigeni qəhət etdin. Laləətirli çölləri Daşla qumla əvəz etdin. Təkçi gözlərini deyil, dünyanı da mən oyaram. İtirdiyin doğruları tapıb yerinə qoyaram. İnsan biraz fikrə getdi. Öz səhfinə diqqət etdi. Gördü ki, günəş aqlıdır. Günəş ondan ağıllıdır. Səmaya tutdu üzünü. Dedi öz ürək sözünü. Bir havada sən değilsən. Səbəb nədir ki beləsən? Hərdən zəhərə dönürsən. Acığın bizə tökürsən. Nə etdik ki sənə belə? Gə hayhəşir çağırırsan. Bəzən də çevrilibsələ bəndbələni dağıdirsən. Səməa dedi: Sən əhinsan öz rəftarını görmürsən. Məni nəzərə almırsan. Zavodların tüstüsündən, topların atəşsəsindən mənim də bağrım yarılır. Gündüzüm, gecəm daralır. İnsan qaşlarını çatdı. Elə bil gəni səbatdı. Gördü səmaya doğru deyir. İnsan onun haqqı yeyir. Yaxınlaşdı o dənizə. İstədi ki, girib üzə. Özünü qabağa verdi. Bir azcə içinə girdi. Su ki gəlib çatdı dizə dayandı dedi dənizə Söylə dəniz niyə bəsən təlatümlər də olursan Bir az da içinə girsəm az qala məni boğursan Dəniz dedi Miskin insan özündən sən çox razısan Nə qədər ki mən sakitəm Bəlkə səni başa salam Dəyərimi sən bilmirsən Dəli səndən düşünürsən səhalətim özüm qədər bəs niyə edirsən ədər yan yörəmə diqqət etlə nə haldayam özün söylə mən qəlbimi sənə açdım sən isə püskürüb od saçdın gör bir içim nə gündədir çünki sənin əlindədir nə etdiyini bilmirsən əyrilərini görmürsən Dizə qədər gəlmisən sən. Görürsənmi? Sakitəm mən. Biraz da mənə baş vursan, bəlkə onda ayılasan. Doluyam mən, axşam, səhər. Məndə çoxlu sirlər yatır. Sənə deyilməyən dərdlər mənə çox rahatca çatır. Bu dərdləri yaradan sən, onları dinləyən isəm mən. Sən hələ də ayılmırsan. Hələ də səfual verirsən. Hələ də cavab axtarır. Özürsən dərk etmirsən. Həyatla çox oynayırsan. Dəkcə nəfsini sayırsan. Yenə də gec deyil insan. Ətrafına yaxşı bax sən. Bir az mərhəmət öyrən. Bir az danış səxarətdən. Özünü ziyadə sevsən tələtum görərsən məndən insan geriyə çəkildi xəjalət tərini sildi dərdləri onda cəmləşdi öz özünə fikirləşdi günəş hava dəniz bizim şəfqətində heç birisi olmayıbdır bizə xəsis əslində bunlar çox əziz hər birisi bir məzəmmət Çəkirlər biz dənəziyyət. Düşünə rəng davam etdi. Çöllərdən, yamacdan keçdi. Bir az da gedəndən sonra gördü oturmuş daş üstə. Saçları tam ağarmış. İllər öz dənini salmış. Müdrü, yaşlı, nurlu qoca. Bilmədi soruşsun necə qocanın hal əhvalını. Gümrah görünən halını nüdrü insanı anladı. Söhbətə özü başladı. Cavan, nədir bu qaşqabaq? Dayan, saxla sən bir ayaq. Durub qəddini düzəltdi. Götürüb aradan səddi, öz yerin ona göstərdi. Cavan minnətlilik etdi. Otur, biraz gəl özünə. Danış, kimdə idi xətrinə? xoşuma gəlmədi halın düzəlt biraz özəhfalın oturdu cavan dincəldi bu rəftar ona xoş gəldi soruşdu qocadan yaşın dedi ki yüzü haqlamış sonra da davam elədi dərk etdiklərin söylədi insan ömrü çox qısalıb deyərdim ki laptop alıb 70-ə 80-ə gəlmir. Bu hal xətrimə çox dəyər. Yüzə bilirsən kim çatır, kim ki tənbəlliyi atır. Çöllərdə vaxtın keçirir. Kim ki torpağı çox sevir, onunla sıx təmas qurur, meylini torpağa vurur. Körpəsi təyəzizləyir, yarı kimi nazın çəkir. Kim ki günəşə xor baxmır, Allah toranlıqda durub ona görüşə tələsir. O çıxanda çox sevinir. Kim ki suyu həyat görür, ondan səmərə götürür, uzun, xoşbəxt ömür sürür. Götürməyən baxtsız ölür. Tanrımız bu dövlətləri bizə sovqat göndərmişdir. Günə, şava, torpaq və su Ən böyük dövlət elabudur. Bunları dərk edən insan demək tanrısını sevir. Sovqata xorbaxan zaman tanrı ondan üz çevirir. İndi soruş sən özündən. Həyatdakı amalın nə? Özündən sonrakı nəsllə bu gedişlə cavabın nə? Salsaq da biz ona meyil Bu dünya bizə xas deyil. Biz də burada bir qonağıq. Odur ki, nə qədər varıq, içimizdən hər birisi dünyanı əmanət kimi nəslərə ötürməli, hərə öz yolunu bilməli. Cavan qınadı özünü, qoca deyirdi düzünü. Gördü ki, axtarır na hax bir çox suallara cavab. Cavab onun özündədir. Hökmləyən sözündədir. Baxtı aynada özünə danışdı o öz-özünə. Həyat nə qədər də gözəl. İnsanoğlu özünə gəl. Əvvəl düşün, sonra hökm et. Öz adına sən hörmət et. Düşüncəni doğru yönəlt. Sərhflərini özün düzəlt. Təbiəti çox incitmə. Çox onun ziddinə getmə. Odur sənə xidmət edən, hər səhfinə qurban gedən. Get öz səhflərini düzəlt. Nə qədər gec deyil əlbətt. İntizam bir də məhəbbət, o yadacaq məsuliyyət. Hər işinə hesabat ver. Gününə doğru saat ver. İnsanlara sən xoş ovqat, nəsillərə şən həyat ver.